Bura Ağdamın Çıraqlı kəndidir. Bir vaxtlar adını daha çox Ermənistan Silahlı Qüvvələrinin ateşkəsi pozduğu kəndlər sırasında eşidirdik. Çıraqlılar keçmiş təmas xəttinə ən yaxın kənddə yaşadıqları üçün hər günlərini güllə səsləri ilə keçirir, nə lazımınca toy bayram edə, nə yaz keçirə, nə rəhmətə gedənlərinin məzarını ziyarət edə, nə də əkin biçinlə məşğul ola bilirdilər. Düşmənin mövqeyi ilə Çıraqlı kəndi arasında cəmi 100-150 metr məsafə olduğundan hər kəs hədəfdə olduğunu bilirdi. Ən acınacaqlısı isə düşmənin onları elə öz torpaqlarımızdan. Çıraqlıya qonşu Ağdamın Başqərvənd, Bayramlar, Cəvahirli, Şıxlar və Güllücə kəndlərindən atəşə tutması idi. Çıraqlı kəndi 1994-cü ildə düşmən tərəfindən Ağdam işğal olunandan sonra işğal olundu. Bir neçə gün işğal altında qaldı, sonra Azərbaycan ordusunun dəyərli oğulları tərəfindən işğal altından azad edildi. Amma buna baxmayaraq düşmən çox da kənara çəkilməmişdi. Yəni, qonşu kənd olan Başqərvənddə özləri post mövqe qurdular. Ondan da bu kənd, Çıraqlı kəndi mütəmadi olaraq qaldı atəş altında. Yəni, 27 il bu kənd birbaşa düşmənin hədəfi oldu. El olurdu ki, saatlarla atəş altında saxlayırdı. Gözləyirdi ki, hava qaralsın, daha sonra biz çıxaq evimizə gələk. Yəni, günlərlə el olurdu, otumuzu pişdirib bağlatdıra bilmirdik. Günlərlə el olurdu ki, gedib bir sahədə hər hansısa bir əkini sulaya bilmirdik. Yəni, o qədər çətin idi. Amma bu kənd 27 ili bu səngərlə yaxın məsafədə, düşmənlə göz-gözə qaldı. Balaca bir kənddə, amma buna baxmayaraq, müharibə dövründən düşmən 9 nəfərimizi yaralayıb. Bir nəfərdə mülki şəhidimiz var. Digər keçmiş cəbhə kəndləri kimi Çıraqlı sakinləri də mübarizlik göstərdi. Öz yurdlarında məğrur dayanaraq, illərlə müharibə şəraitinə dözdülər. Düşmənlə mübarizədə onlara dayaq, sipər olaraq çəkilən bu istinad divarlarına indi ehtiyac olmasa da, kənd sakinləri güllə boranlı günlərdə məhz bu barıların sayəsində müdafiə olunduqlarını unutmurlar. Əvvəllər cəbhə xəttində yaşayan bir kənd sakini kimi əvvəllər çox böyük əziyyətlər çəkirdik. Yəni bu erməni daşaqlarının atdıqları mərmilər, güllələr nəticəsində biz kənddə firavan həyat yaşaya bilmirdik. İstər kənd təsərrüfatı işlərimizdə, istər evdə yaşayış səviyyəmiz çox aşağı bir vəziyyətdə idi. Yəni bunu nəzərə alaraq bu kənddə istinad divarı çəkdik. Gördüyümüz kimi bu istinad divarı bütün kəndi əhatə edir və güllədən qoruyur. Təbii ki, vaxtında, zamanında çox bizə böyük bir köməkliyi, dəstəyi durdu və bu istinad divarları amma hal-hazırda bu istinad divarları demək olar ki, artıq ehtiyacı yoxdur. Çünki artıq ermənilər buradan qovulub. Şükür Allah, indi hər şey öz qaydasındadır. Hər bir kəs xoşbəxt bir həyat yaşayır. Kənd təsərrüfatı işləri ilə məşğuldurlar, əkinçiliyi ilə məşğuldurlar. Yəni artıq güllə səsləri eşitmir, uşaqlarımız qorxmur. Azərbaycan ordusu demək olar ki, həm Qarabağı, həm də bu cəmaatın dinçliyini özünə qaytardı. Yəni biz artıq çox rahat yaşayırıq. Əvvəllər yəni səngərdən də birbaşa ev. Daha sonra bizə yəni güllə insanlara dəyməsin deyə istinad divarları çəkildi 3 metr hündürlüyündə. Yəni o divarlar da az da olsa kömək elədi. O divarların yəni arxasında insanlar nə qədər olmasa biraz arxayın yaşaya bildi. Çıraqlını vaxtı ilə ermənilərdən müdafiə edən divarlar hələ ki sökülməyib. Ətrafdakı səngərlər də qalır. 27 il bu ərazilərdə təhlükə altında yaşayan sakinlər indi qalib ölkənin vətəndaşları kimi işıqlı gələcəyin quruculuğundadırlar. Burada hər dəqiqə bizim bu kənd atəşə tutulub, atəşə məruz qalıb. Dağılan evlərimiz indi şükür ki, Ali Baş Komandanlıq səyi nəticəsində, ordumuzun qüdrəti nəticəsində torpaqlarımız işğaldan azad olunub və o hesaba da dəymiş ziyanı dövlət tərəfindən hamısı bərpa olunur, evlər tikilir, yerdə qalan ziyanlar ödənilir. Bugün burada çox rahat, çox sərbəst yaşayırıq, hamı öz işlərinə məşğuldur. Əsas işimiz cəmaatın kənd təsərrüfatı ilə bağlıdır. İndi düşmən atəşindən qurtulan Çıraqlı və Çıraqlı sakinləri yeni həyata çıraq tutublar. Hazırda sakinlər üçün yeni evlərin tikildiyi kəndi İnşaat işlərinin səs-küyü bürüyüb. Qarabağ döyüşü başladı. Evləri başladı bizim ordu ilə yox, başladı dinc əhalini vurmağa. Bu evləri vurmaq nəticəsində gəldi bizim ev də düşdü, evimiz dağıldı. İndi hal-hazırda evi tikirlər. Səngərlə bizim həyətdən keçirdi. Sonra biraz irəlilədilər, qabaqdan post qurdular. Elə o torpaqla val açıblar ki, erməni bura elə bil görməsin. Biz valın dalı ilə hərəkət edirdik. Davaldan kim başını qaldırdı, vururdular. İndi yolu biraz oradan açmışdılar. Yenə minaya görə təzədən yenə
işlemek mümkün değil, minalıdır zonalar. Mina təmizlendən sonra yəqin ki, buraların o əkin sahələrindən istifadə edəcəyik. Həmişə çıxmaq olmurdu həyətə bacıyla. Yaşamaq mümkün deyildi, atırdılar. İndi Allaha şükür ki, yaxşıdır, hər şey öz qaydasındadır. Evdir, başlayıblar, tikirlər, Allahın köməkliyinə tikərlər inşallah. Bundan sonra da yaxşı olar Allahın köməkliyinə. Tezliklə Çıraqlı kəndinin işğaldan azad olunmuş qonşuları, Baş Qərvənd, Bayramlar, Cəvahirli, Şıxlar və Güllücə kəndlərində də həyat yenidən canlanacaq. Daha Çıraqlı ilə onları səngərlər ayırmayacaq. Bu kəndləri yeni yollar, körpülər birləşdirəcək.